2024-cü il Toyota Alphard hibrid 2.5 motor, cəmi 17 min kilometr yürüşlə belə bir möhtəşəm bir avtomobil. 49.300 dollar start qiymətlə satışa çıxır. Zədə yoxdur avtomobildə. Belə bir gözəl bir avtomobil. Deməli, güzgünün üst kırışkası lazımdır. Açarsız daxil olma var. 360 kamera var. Kör nöqtə var. Qara dəri salon. Bu plasmas yerindən çıxıb yerinə otuzdurmaq lazımdır. Head-up display var. Çox gözəl bir avtomobildir. Həm də çox səliqəli bir avtomobildir. 49.300 dollar start qiymətlə satışa çıxır. Birka təmiz 2024-cü il.